1920-ci ildə Azərbaycanda kifayət qədər güclü bir müxalifət var idi və o əhalini böyük bir hissəsini öz cərgələrinə və tərəfdarlar qisminə çəkmişdi və onun qəzetləri on minlərlə tirajla satılırdı. Yəni, çox ciddi gücüydü. 2000-ci ildə Azərbaycan müxalifətinin ən güclü dövrlərindən biri idi. 2003-cü ildə Azərbaycan müxalifətinin ən güclü dövrlərindən biri idi. Odur ki, Azərbaycanda müxalifət güclü olduğu dövrlər olub. Eyni zamanda 92-ci ildə demək olar, məsələn, 92-ci ildə Azərbaycan Xalq Cəhbəsi hərəkatı dövründə də, yəni partiyası yox, hərəkatı dövründə də kifayət qədər güclü müxalifət var idi. Məsələ burasındadır ki, müxalifətçilik prinsipinin özü nəyə əsaslanır? Yəni, iqtidarı əvəzləmək prinsipi nəyə əsaslanır? Yəni, bizim ölkəmizdə artıq bu şəxsi ədavət zəminində keçdiyinə görə çox təhlükəli tendensiyadır bu. Yəni, bu qisasçılıq, bu nifrət, bu qara güruh hər iki tərəfdən. Yəni, bu çox təhlükəli tendensiyadır. Ona görə də mütləq şəkildə biz sağlam fikirli gənclər olaraq bu proseslərin